2014-cü ildən fəaliyyətə başlayan Sabah qruplarının bu il 10 illiyi tamam olur. Eyni zamanda bugün Sabahın məzunu 2024 mərasimi keçirilir. Həqiqətən də sabah proqramı özü özlüyündə əvvəldə çıxışımda da qeyd etdiyim kimi istər ali təhsil müəssisələrində mühit dəyişikliyi, istər savadlı, bacarıqlı, hazırlıqlı insanların daha fərqli təhsil mühiti ilə əhatə olunması, istər məşğulluq, istər daha sonra təhsilini davam etdirmək istiqamətində irəliyə doğru bir addım idi. Həm magistrdan, həm bakalavrdan məzun olanlarımız var. 45 nəfər bakalavrdan, 34 nəfər magistrdan. Onların hamısını təbrik edirəm, hər birinə uğurlu yol arzu edirəm. Sabah məzunu ikinci dəfə olmaq ümumilikdə çox həyəcan verici və eyni zamanda qürur verici hissdir. Və bu layihənin mənə verdiyi ən böyük hədiyə də həmkarlarım, qrup yoldaşlarımdır. Nə yaxşı ki sabah, nə yaxşı ki sabah qruplarında təhsil alalım. Sabah yalnız bizim bu günlərimizi yox, adından göründüyü kimi sabahlarımızı fikirlər. Sabah qruplarından məzun olduğum üçün özümü çox şanslı və fərqli hiss edirəm. İkinci dəfə sabah məzun olmaqdan qürur duyuram. Yaxşı ki, bakalavrdakı seçimimi magistrda da davam edib sabah tələbəsi adını qazandım. Çox şadam ki, nəhayət ki, universitet bakalavr səviyyəsini bitirdik və növbəti mərhələ, həyatın növbəti mərhələlərini çox həyəcanla gözləyirəm. Hər kəsə uğurlar arzulayıram.